Azerbaycan Respublikası'nda 12 yeni koronavirüs infeksiyasına yoluxma faktı qeydə alınıb. Bununla bağlı Azerbaycan Respublikası Nazirlər Kabinetinin yanında operativ qərargah məlumat yayıb. Bildirilib ki, xüsusi rejimli xəstəxanalara yerləşdirilən və müşahidə altında olan pasiyentlər özlərini normal hiss edirlər. Səhhətləri stabildir. Hazırda Azərbaycanda 54 nəfər aktiv koronavirus xəstəsi xüsusi rejimli müəssisələrdə həkim nəzarəti altında saxlanılır. Onların müalicəsi ilə bağlı müvafiq tədbirlər davam etdirilir. Qeyd edək ki, Azərbaycanda koronavirus yoluxma halları ölkəmizə xaricdən gələn şəxslər sırasında və ölkə daxilində insanların bir-birini yoluxdurması faktları üzrə aşkarlanır. Bu səbəbdən bir daha vətəndaşlarımızı şəxsi gigiyena qaydalarına Ümumdünya Səhiyyə Təşkilatının Nazirlər Kabineti yanında operativ qərargahın tələb və tövsiyələrinə ciddi riayət etməyə çağırırıq. Vətəndaşlardan özünə təcrid tədbirlərinə uyğun davranmaq, yalnız ciddi ehtiyac yarandıqda evdən çıxmaq, digər şəxslərlə minimum kontakta olmaq, insanların sıx toplaşdığı yerlərə getməmək, mövcud preventiv tədbirlərin şəraitlərinə ciddi əməl etmək tələb olunur.